Salam, Həsən Vətəndər, dəyərli dostlar, hörmətli İlham bəy, xoş gördük sizi. Mən dünyanın ən səviyyədən möhtəşəm və sədaqətli ailəsini salamlayıram, Azərfidim ailəsini. Dostlar, diqqətən siz dinlədiniz Adil Sabirin ölümü ilə bağlı onun atasının dediklərini. Biz bugün sizə başqa bir şahidi də təqdim edəcəyik. Hələli onun səsini mən sizə verəcəm. Amma bununla bağlı bu cür xidmətdə olan və ya xidmətdə olmasalar da, ya övladları, ya hansı yaxın qohumu xidmətdə olan və bundan dolayı görüntülü olaraq danışmaqdan çəkilən insanlara müraciət edirəm. Həm də istəyirəm müraciət edəyəm işkəncə nəticəsində üzə qoyulan, onun bunun üzünə durmağa məcbur edilən qardaşlarımıza. Dostlar, inanın, mən sizlərə verilən bu işkəncələri dinləyəndə narahat oluram. Eşidəndə narahat oluram. Mən şəxsən özüm bilmirəm. Mən çox vaxt düşündüm, çox fikirləşdim ki, ilahi, görəsən, mənə bu işkəncələr verilsəydi, misal üçün Neymət Məhərrəm deyə, Məhərrəmova, ya Şəhriyara, ya Vaqibəyə verilən işkəncələr, ya öyle bir Yusufə, ya bir başqasına verilən işkəncələr mənə verilsəydi, mən necə düzərdim mi? Mən Vahidə xanımın oğlu Elçin Quliyev kimi ölümümə razı olub düzə bilərdim mi? Mən açıq deyim sizə, cavab verməkdə çətinlik çəkirəm. Mən bu işkəncələri görəndə fikirləşirəm ki, Allahım, bu işkəncələr mənə verilsəydi, mən doğma qardaşımın üzünə durardım mı, durmazdım mı? Deyə bilmərəm. Mənə düzgün başa düşün. Bu baş verənlər, bu eşitdikləriniz insan təfəkkürünün qəbul edəyə bilməyəcəyi kateqoriyalardandır. Belə şeyi insan düşünmü? Biz insan olaraq belə şeyə hazırlaşmamışıq. Hazır deyilik. Allah bizi bu tip sınaqlar üçün yaratmayıb. İnanın mənə, Allahın bizim üçün yaratdığı sınaqların adı, mahiyyəti Quran-ı Kerimdə var. Orada cinsiyyət orqanına elektrik vermək yoxdur. Mənə o elektriki versəydilər, mən də o zərə çəymişlərdən birinin bizim efə dediyi kimi, başı kəsilmiş toyuq kimi çabalaya-çabalaya qalsaydım, neyin yərdim bilmirəm mən. Yenə deyirəm, mən doğma qardaşımın üzünə durardım mı, durmazdım mı, mən özümə şəxsən təminat vermirəm. Siz nə deyirsiniz mənim vaxtımda, nə düşünürsünüz, düşünün. Ona görə də, dostlar, çox xahiş edirəm sizdən. Bu üzə qoyulan işkəncə nəticəsində onun bunun üzünə durmağa məcbur edilən adamların hamısını siz məhz işkəncə qurbanları kimi qəbul eləməlisiniz. Onlar işkəncə qurbanlarıdır. Bir insan, dəfələrə demişəm, öz iradəsinin ziddini olaraq, öz əskər və zabit dostunun üzünə durmağa məcbur edilirsə, bu işkəncədir. İşkəncənin bir növüdür. Mən ana bacılarımdan dönə-dönə üz istəyirəm, gənclərdən, cavanlardan, asaqqallardan üz istəyirəm. Kişilərin bir-birinin gözü qarşısında lüt soyundurulması onlar üçün ən alçaldıcı hərəkətdir. Mən bunu keçmişəm. Mən bunu yaşamışam özüm həbsxanada. Heç bir vaxt mən həbsxanada özümə qarşı olan təzyiqlərlə bağlı danışmamışam. Mən 3 dəfə həbsdə olmuşam. Heç bir vaxt deməmişəm ki, ay, mənə qarşı falan şey oldu. Əksinə bir demişəm ki, hər şey əladır. Ancaq ona görə ki, gənclər qorxmasın, başqaları qorxmasın, narahat olmasın. Hər adam bu şeylərdən keçə bilmir. Mən yenə deyirəm, qurban məmmətli olaraq, o bəzi alçaq hərəkətlər ki var, onlardan keçmişəm. Mənə qarşı da, başqa siyasi məhbuslara qarşı da o hərəkətlər olub. Düzdür, tərtədə olanlar kimi yox. Amma kişi qürurunu sındıran, ləkəliyən, kişinin öz gözündə alçatmağa yönələn hərəkətlərin mənə qarşıda olduğunu istəyirəm, hamınız biləsiniz. Yığıblar 50 dənə kişini,
Lüt soyundurublar hamını. Birbirinin gözü qabağında. Tək lüt soyunma yadıda qalsın. Kişilərin birbirinin gözü qabağında onları alçatmaq, onları təhqir edəməkdir. Belədir, reallıq budur. Ona görə də mən buradan o işkəncələr nəticəsində onun bunun üzrə durmağa məcbur edilən övladlarıma buradan səslənirəm. Zabitlərimizə, əskərlərimizə, çavuşlarımıza. Qardaşlar, siz şəxsən mən Qurban Məmmətlinin gözündə, İlham Aslanoğlunun gözündə zərə çəkmişsiniz, işkəncə görənsiniz. Amma sizdən çox xahiş edirəm, danışın. Danışın, çıxın danışın. İstədiyiniz televiziyada danışın. Həm özünüz daxilən rahatlanın, həm də özünüzü, ailənizi və övladlarınızın gələcəyini təhlükədən xilas eləyin. Həm də ən vacib olaraq bugün həbsdə yatan 30 nəfər əskər və zabitimizin, onların ailəsinin, onların övladlarının öldürülən, vəhşi işgəncələrlə öldürülən sizin qardaş, o zabit əskər və qardaşlarınızın haqqının pozulmasında iştirak etməyin. Buna göz yummayın. Sizdən çox xahiş edirəm. Siz sabah çıxıb efirlərdə başınıza gətirilənləri və bunun nəticəsində kimlərinsə üzünə durmağa məcbur edildiyinizi danışsanız, heç kəs sizdən inciməyəcək. Heç kəs sizi qınamayacaq. Siz bizim efirlərdə görürsünüz. Neçə nəfər üzə duran, üzə qoyulan, üzə duran, yavuz istəyirək, üzə məcbur edən qoyulan adamlar çıxıb danışdılar. Onlara qarşı pis bir münasibət oldu mu? Hətta mənim şəxsən, mənim öz əleyhimə danışan Mərhəmət Rəcəbli onun bir çıxışı var indi. İmkan olsa mən onunla bir onu səsləndirərəm. Nələr danışmamışdılar ki? Adam çıxdı efirə, danışdı dedi. Hətta o çıxışı hansı şərtlər altında xatırlayırsa mən soruşduğum səbəbin dedi ki, icazə verin, səbəblərini hələlik deməyim. Niyə? Çünki adam xidmətdədir. Hərbi prokuror Xanlar Vəliyevdi vəzifəsindədir. Onun cavabı sizlərə çox şey dedi. Mən o cavabı aldım. Tam əminəm ki, siz o cavabı aldınız. Amma niyə susursunuz? Niyə? Bugün sizi susmağa məcbur edən nədir? Bugün mən bir yoldaşla danışıram. Mənə deyir ki, mən çox şey bilirəm, amma oğlum hərbi xidmətdədir deyə danışa bilmirəm. Efirə çıxa bilmirəm. Mən o qardaşıma onun simasında məhz bu kimi argumentlərlə danışmaqdan, bildiklərini xalqa çatdırmaqdan yayınan adamlara deyirəm. Kişilər, sən bir öz övladına görə, bir öz ailənə görə yüzlərlə, minlərlə ailənin haqqının tapdalanmasında iştirak edirsən. Sən bundan qorxmursan mı? O dünyada Allah səndən soruşacaq axı, sən bildiklərinlə bağlı Allah şahid oldun mu? Ədalətli şahidliyə etdin mi? Nə cavab verəcəksən? Deyəcəksən ki, mən oğluma görə susdum. Deyəcəksən ki, mən ailəmə çörək aparmaq üçün, arvadıma, qızıma, uşağıma çörək qazanmaq üçün başqa ailələrin çörəyinə bayis oldum, göz yumdum, düz mü etdim? Nə cavab verəcəksiniz Allaha? Bu kişilik deyil. Mən sizə heç birinizi təhqir etmək, alçatmaq fikrində deyiləm. Amma bir şey bilərsiniz, bu hərəkət kişi hərəkəti deyil. Sən susmaqla sanki özünü, xidmətdə olan övladını qoruyursan, hansı qohumunu qoruyursan, nə bilim, pensiya almaq hüququnu qoruyursan, amma bir şey unutma, sən susmaqınla yüzlərlə yox, minlərlə əskər və zabit qardaşının haqqını tapdalayırsan, onların haqlarının, hüquqlarının qorunması üçün lazım olan addımları atmırsan. Sonra da prezidentdən gileylənirsən ki, niyə bir şeylər baş verir? Dövlətdən gileylənirik, bu niyə belə bu şeylər baş verir? Çünki sən susursan, sən sustuqca bu işlər davam edəcək. Sən sustuqca zalim öz zülmünü davam etdirəcək. Bir şey biləsiniz, şərin qarşısında, zülmün qarşısında susmaqla mübarizə aparılmaz. Təkrar deyirəm,
Şerin ve zulmün karşısında, zalimin karşısında susmakla mübarize üsulü adlı bir üsul yok yeryüzünde. Zalime, zulme ve şere karşı dövüşmek lazımdı. O sudamız öleceği. Vallahi billahi öleceği. On dostu Allah öleceği. Sen de öleceksen. Bacım, kardeşim, ben Azerbaycan kadınlarına bu dakika beni izleyen bacılarıma müracaat edirim. Analar, çok hoş edip sizden. Dönün yavaştan oğlunuzdan, erinizden soruşun. Sen de mi orada olmuşsan? Senin de mi başına bu şey gelip? Soruşmamıştan kabak ama bilirsen ki senin erin, senin kardeşin, senin oğlun hani sence de 2016-2017'de harada hizmet edilip? Bunu sen bilirsen. Çok hoş edirim. Benim bazım, hoş edirim özünün ve ailenin geleceği namına. Senin kimi başka gözü yaşlı kalan gelinlerin, anaların hatırına soruş yanındaki kişiden. Oğlundu mu, atandı mı bilmirəm. Soruş, sen de mi orada olmuşsan? Olmuşsansa niye sursan? Hele kişilerle bir yastığa baş koymak, leyaqetsiz hareketti. Benim bacım, benim kızım. Hele kişiyle bir yastığa baş koymak, leyaqetsizlik, alçaklıktı, namussuzluktu. Siz doğrudan mı leyaqetsiz kadınsınız? Siz doğrudan mı nakşiliğini boynuna alan, hakkı demeten, kətsekilen, korkan adamla bir yastığa baş koymak öz kadınlık gururunuza sıkıştırırsınız? Doğrudan mı? Bir şey dözmeyi olar mı? Siz doğrudan mı öyle leyaqetsiz alçak kişiden uşaq doğup ödeceksiniz? Selebilirsiniz ki, elə kişiden doğulan uşaq güya sen ümitlerini doğrulacak mı? O da unutay olacak. Yaramaz, alça, korkak, tülkü kimi. Bu dünyada hansı kadın korkak kişiye, yaltak kişiye hanımlık eder? Könüllü olarak kim? Böyle bir kadın var mı yeryüzünde? Yok, hiçbir kadın. Hiçbir kadın. Kadınlar gururlu kişileri severler. Kadınlar sözünü demeyi bazaran, ölümün gözünün içinde diş bakan, yeri gelende o kadına göre, ailesine göre, ölüme hazır olan kişilere hürmetle yanaşarlar. Bakın ben bilirim ki Azerbaycan kadın hamısı məsbelədir. Ve sonunda sizleri susmağa məcbur edin nədir? Bu nakiş adamla mı, korkak adamla sen necə aile hayatı yaşayabilirsin? Çok hoş edirim sizden. Dönün, asla asla bakın ve soruşun. Sen de mi nakişsin? Hakkı demekte niye korkursan? Ben sizden çok hoş edirim. Analar ve bacılar, kızlarım, öz geleceğiniz için, öz balalarınızın geleceği için sizi mütləq yanınızda olan hayat yoldaşınızı, kardeşinizi, atanızı, oğlunuzu mecbur etmelisiniz ki gidip hakkı desinler. Yoksa bu günleri ordumuzu, dövlətimizi, bütün dövlət organlarını, herkesle bu gizli düşmənler giz veya tez sənin de namusuna sataşacaklar. Ərinin gözü qabağında. Necə ki, tərtərdə bəzilərinin başına boyun açıblar. Oğlunun gözü qabağında, necə ki, Ağcabədidə, Ağdamda bir çoxlarının başına boyun açıblar. Günlərin bir gün səni də oğlunun başına sidiyə getməyə məcbur edəcəklər. İncimə məndən. Çünki bu artıq tərtərdə olub. Çünki sən susmuşsan. Səndən qabaqda susub. Şərə qarşı mübarizə aparmaq əvəzinə şərin qanında yaltaqlanaraq quyruq buluyublar. Ona görə bu hadisələr baş verib. İstəmirsənsə bu hadisələr təkrarlansın, zəhmətsə yanındakı kişiyə təzyiq elə. O sən ərindir mi, oğlunu mu, qardaşındır mı, əmindir mi, dayındır mı deyə bilmərəm. Mən bir daha buradan həssəmətənlər, o üzə qoyulan adamlara müraciət edirəm. Hüquqi baxımdan da istəyirəm bu şeyi sizə çatdırım. Bir var sözünüz, könüllü olaraq bugün çıxıb danışasınız bildiklərinizi ki, bax mənə bu işgəncəni verdilər. Qurban Məmmədli kimi mən də dözmədim, durdum filan kəsin üzünə. Ad çəkdim, məndən xanlar və yavad istəyirdi, yoxsa məni öldürürdülər. Yoxsa mənim xayamdan elektrik verib məni başı kəsilən toyuq kimi çabalamağa məcbur eləyirdilər, ölürdüm. Ağrıda da dözmədim, mən də ad çəkdim. Məni bağışlayın. Sadəcə olaraq işgəncə nəticəsində bunlar baş verib. Yalnız bu halda siz xalqın gözündə bəraat alacaqsınız. Yalnız bu halda siz qanun qarşısında bəraat ala bilərsiniz. Amma sabah bütün bu işlər açılanda
indiki istintak qrupunun istintağı nəticəsində müəyyənləşəndə ki, siz bu işi görmüsünüz, sizə bəraət yoxdur. İstəyirəm onu hüquqşuna çıxın biləsiniz. İləməsən oğlu da yəqin ki, mənim təsdiqləyər, hüquqda belə bir şey yoxdur. Sən ifşa olunandan sonra sənin nəsə deməyinin bir mənası yoxdur. Mən sənə onda inanmayacağam. Mən qətiyyən sənə inanmaram və onda məhz belə düşünəcəyəm ki, sən də Nəzməddin Sadıqov kimi, onun bacısı olur Amin Əsgərov kimi, Xanlar Vəliyev kimi, Şəfad İmranov kimi, Zakir Əsamov kimi, Hikmət, Maiz Barxadorov, siz bir çətəsiniz. Siz bunların əlində, bu komandanın, bu cinayət təşkilatının içərisində üzə duran funksiyasını icra eləmişsiniz, vəzifəsini icra eləmişsiniz. Sən zərər çəkmiş və işkəncə görən deyilsən. Bunu mən buradan deyirəm, izah edirəm. Buna qədər demişəm dəfələrlə. Bu mənim sizə son müraciətimdir bugün. Eşidirsiniz? Bu mənim sizə son müraciətimdir bu barədə. İşkəncə nəticəsində üzə qoyulanlar, siz əgər çıxıb danışmayacaqsınızsa, gələcəkdə biz sizi işkəncə görən kimi, zərər çəkmiş kimi tanımayacaq və hüquq da, qanun da, məhkəmə də sizi belə tanımayacaq. Amma hər halda bir müsəlman olaraq, həm də deyəsən siz müsəlmansınız, əgər müsəlmansınızsa, bir daha Qurani Kərimdən istəyirəm sizə bəzi ayələri xatırladım. Varlının varından, zorlunun zorundan qorxub yalan danışma, ədalətli şahid ol. Atanın, ananın ziddinə əleyhinə olsa da, yalan danışma, Allah şahid ol. Şahid deyilə. Bir müsəlmanın borcu gördüklərinə şahid eləməkdir. Ay, mən oğlum xidmətdədir. Ay, anam xəstədir. Ay, mən pensiyamı kəsərlər. Axı, sən də mənim kim kişisən? Deyəsən, elə deyilmi? Və mən sizin yanınızda oturan, yenə deyirəm, xanımlara, onlar mənim anam, onlar mənim bacım, onlar mənim qızım. Vallahi billahi, o qadınlar sizi, bu dəqiqə İlham Aslanoğlu ilə mənlə müqayisə edirlər. Ürəklərində sizə nifrət edirlər, iyrənirlər. Ola bilsin ki, bu ayə digər səbəblərdən dolayı səndən asıldı deyə demir üzrə ki, sən nakişsən, sən murdar adamsan. And olsun Allaha, mənim telefonumda qadın səsləri var ki, mən ərimdən iyrənirəm qurban məlum. And olsun Allaha, Allahın şahiddir. Deyir, mən ərimdən iyrənirəm. Çünki o, baxır sizin verilişlərə, o tərəfi müdafiə edir. Güyəsə inanmır. Gedir küsə uşaqlarına qulaq asır. Ay kişi, başa düşünün, qadının ləyəqəti var, qadının mənliyi var. Qadın da insan, qadın iyrənir sənlə. Bax, sizi müqayisə edir bizlə. Gerən tər bu qurban Məhmədə evinin sökülməyinə, övlətlərinin fəlat olmağına dözüb razı olur. Mübarizəsindən qalmır. Necə olur İlham Aslanoğlu bu qədər təhlükə qarşısında həyatını qoyub riskə, şəhidliyi boynuna alıb, onu hazırdır mənəvi cəhətdən. Mübarizəsini aparır. Sən niyə bir kişi kimi mübarizədə yoxsan? Axı səni müqayisə edir həyat yoldaşın, bacın, anan. Səni bizlə müqayisə edir başqa kişilərindən və görür ki, sən nakişisən. Sənə kişilik yoxdursa, qorxaqsan, tüksən. İnan mənə. O səndən gedə bir yatağa girəndə də sənə iyrənir yatağdan girir. Mən Azərbaycan qadın gözəl tanıyıram. Sizdən iyrənir. Çünki sənə nakiş oldu onu. Gözəl bilir. Mən gözəl bilirəm ki, tək Azərbaycan qadını yox. Dünyanın bütün qadınları qorxaq erkəkdən xoşlanmazlar. Yaltaq erkəkdən heç xoşlanmazlar. Mən dəfələrlə məclislərdə ailəvi iştirak eləyəndə görmüşəm ki, bir kişi qalxıb başqa bir kişinin özü vəzifədə olan bir kişinin tərifləndə onun qadını nə qədər əzab-əziyyət çəkib. O qadın qısılıb. Qısılıb o məqama ki, onu görməsin, yoxa çıxsın. Amma o hiss eləyibdir ki, bütün gözlər o qadının üzündə külsənlərinin başına. Belə bir kişiyə sən necə qadınlıq eləyirsən? Amma nə edəsin ki, qaçmağa yeri yoxdur. Ev yox, ya əmək haqqısı yox, gəlir yox. Məcbur bir nakişi ilə ailə həyatı yaşasın. Amma bilin, inanın, Azərbaycan qadını çox şərəfli, çox ləyəqətli qadındır. Danışın. Ola bilər ki, Azər Fizmdə danışmadan qorxasınız. Vacib deyə burada danışasınız. Kim tüvdə danışın? Xuralda danışın.
Reaksiyada danışın. Laf TV'de danışın. Hürriyet TV'de danışın. Müsavat TV'de danışın. Prime TV'de danışın. Ama danışın. Danışın ki hak batmasın. Biz bu daşı, çok ağır bir yüktü bu. Bunun kıymetini geleceğin nesiller verecek. Ola bilsin sizlerin çoğunu başa düşmürsünüz. Bu ağır daşı dövlətçiliğimizin, milletimizin başına, dövlətimizin başına yendirilen bu daşı bir tutup kaldırmışıq, açtırmağa çalışırıq, getirip artık lazım nöqtəyə koymuşuq. Ona bir barda barmaq lazımdır ki, belə itəyəsən, yumruq yox. Bir barmaq. İtəyəsən, aşağı. O barmaq sensin. Mən səndən bu kömək istəyirəm. Mən səndən bu kömək istəyirəm. Bu səni həm öz həyat yoldaşın qarşısında bir ər kimi ucaldacaq, həm övladların qarşısında bir ata kimi ucaldacaq, həm də vətən və dövlət qarşısında borcunu yerinə yetirən bir vətəndaş kimi. Lütfən. Bunu da susmağınız yetər. İlhan Bey, icazə versəniz mən indi Mayıs Parxodarovun haqqında, eləcə də Sabir Adil Sabirlinin öldürülməsi ilə bağlı və başqa məsələlərlə bağlı saatlar olan bir həmin işləndə görən qardaşımızın səsini sizə təqdim edəcəyəm. Məsələn, vətəndaş. Diqqətlə qulaq asın. Bəyənin, paylaşın. Bu olduqca vacibdir. Və İlhan Bey, bir şey də deyim mən sizə. İndi siz dünəndən mən də elə sizə qoşulub Mayıs Parxodarovla bağlı deyirik ki, görə sizi məhkəməyə verilməzində Mayıs Parxodarovun hansısa rolu var, ki, o göyə deyəndə belə düşünürük ki, o şəhidin atasının atasını oyur gəlir. Amma mənə bir yoldaş, zabit qardaşlarımızdan biri belə bir söz dedi ki, Urban Bey, Mayıs Parxodarovun adı sinifidə azaz hallanır deyə ola bilsin ki, həmin şəhidin atasını qarşı tərəfdən kimsə ya Xanlar Vəliyev ya Şiməkil öyrətsinlər olan arxa odursun ki, siz məhz Mayıs Parxodarovun adını təzədən gündəmə gətirəsiniz. Biraz ehtiyatlı olmaq lazımdır. Təbii ki, əsən vətənlər, mən bilmirəm kim kimdir. Həqiqət Allah bilər. Bu adamı kim öyrədib, necə öyrədib özlə bilərlər. Nə İlham Aslanoğlu bu məhkəmədən qorxandı. Nə mənə bir başqası. Bizim başımıza o qədər şeylər gəlibdir ki. Və kimsə hesab edirsə ki, güyə İlham Aslanoğlunu güyə həbs eləməklə, nə bilim, xox gəlməklə bu işin qarşılana bilərlər, durdura bilərlər. Çox yanlış fikirdədirlər. İlham Aslanoğlunun başından bir tükəs yoxsa, mənim buradan apardığım işlərin leksikonu da, istiqaməti də tamam dəyişəcək, onu biləsiniz. Mən Azərbaycan xalqını daha da radikallaşdırıb, it küçüklərini it kimi qovmaq üçün əlimdən gələn hər şey eləyəcəyim. Onu biləsiniz. Mən millətimə güvənirəm. Mən millətimə, mən sizlərə inanıram. Mən bilirəm ki, sən haqq uğrunda artıq ölmək hazırsın. Və sən bilirsən ki, sussan, növbə mütləq və mütləq sənə gələcək. Sussan, bu tali səni də gözləyir. Səni də balanda gələcəyini də gözləyir. Ona görə də mən susmayan xalqımla bir yerdə bu alçaq hərəkətləri ilənləri Azərbaycandan təmizləyənə qədər bu yolda varam sizdən bir yerdə.